Salam dəyərli izləyicilərim, bir daha hər vaxtınız xeyirli olsun. Mən indi krem plan bir hazırlamaq istəyirəm və bunu sizlə bölüşəcəm. Bu möhtəşəm bir kremdir. Bunu siz bütün tortlarda istifadə edə bilərsiniz. Ən çox tortlarda istifadə etdiyim kremdən biri də budur. Yenə dediyim kimi, bu kudraşka tortunun biskvitini hazırlamışam və ona görə də istəyirəm indi onun krem plan bir bu biskvitlər. İndi isə istəyirəm onun krem plan bir adlı belə deyək kremini hazırlayım. Çünki niyə görə plan bir? Bu kremi yeyərkən sanki plan bir dondurması yeyirsən, çox dadlı və ləzzətli olur. Əslində kudraşka tortunun kremi səhv etmirəmsə 80-ci 90-cı illərdən kərə yağı və adi skuşonlu idi, qatlaşdırılmış süd idi. Amma siz bu kremlə də bir necə deyirlər, sınayın, yoxlayın, görəcəksiniz ki, xoşunuza gəlir, bəyənirsiniz. Deməli bizim kremə nə lazımdır? Bizim kremə lazımdır 1 stəkan süd, 1 şəkər, 1 stəkan şəkər tozu, 2 xörək qaşığı un, xörək qaşığı un təpələmə dolu olsun. 2 paçka vanil, mən vanil qaşığın ucunda istifadə edəcəm. Dediyim kimi məndə vanil çəkiklədir. 1 qab skuşonlu, o da məndə çəkikli olduğuna görə hardasa deyim sizə 370 qram. 370 qram belə deyək skuşonlu gedir, amma 1 qab olsa sizə kifayət edəcək. Və 500 qram bizə lazımdır kərə yağı. Mən ilk öncə onun bişmə hissəsini birinci hazırlayacağım kremimizin. Sonra isə belə deyək proses getdiyi zaman mən sizə çəkilişdə göstərəcəm nəyin ardıca etmək lazımdır. Bir də onu xatırladım ki, bu krem 2 kilo 500, 2 kilo 800 yəni çəkidə olan tortlar üçündür. Əgər sizin tortunuzun həcmi böyük olacaqsa, o zaman siz bu kremin həcmini artıra bilərsiniz. Bir qaba əlavə edirəm unu, üzərinə şəkər tozunu və üzərinə şəkər tozunu, unla şəkər tozu yaxşıca, mən burada yumurta istifadə etmirəm, yaxşıca qarışdırırıq ki, belə deyək, içərisində yumrular olmasın. Birbaşa siz qazanda da edə bilərsiniz, mən qabda edirəm ki, işdir, birdən ola bilər ki, burada yumrular alınsa, mən onu setkadan süzəcəm. Südü əlavə edirəm, az-az qarışdırıram. Bunu yaxşıca qarışdırırıq, içərisində topa-topa qalmasın un. Və içərisində əlavə edirəm, qaşığın ucunda vanil. Bu vanil çəkiyinin çox gözəldir, eləyin ki, paçqalarda işlətmək. Yaxından çək qızım. Baxın, heç burada bir yumru da qalmayıb. Yəni, belə deyək, bunu setkadan keçirməyə də ehtiyac yoxdur. Boşaldacam qazana və odun üzərində qatlaşana qədər vam xodda pişirəcəm. Vam odda qatlaşana qədər pişirəcəm. Bu qədər. Mən artıq pişirdim. Baxın. Qatılığına, bərkliyinə. İndi isə mən bura elə isti-isti əlavə edəcəm qatılaşdırılmış südümü. Baxın, mən skuşonlu qatılaşdırılmış südü qatandan sonra bu cür duruluq alındı. İndi soyduqdan sonra soyduqca bu özü bərkiyəcək. Mən soymağını gözləyəcəm və soyduqdan sonra isə 500 qram yağ ilə mikser vasitəsi ilə bunu qarışdıracam krem halına gələnə qədər. Dəyərli izləyicilərim, baxın, o bişirdiyim belə deyə, məhlul və skuşonlu qatdığım məhlul bişmiş krem görün necə qəşəng bərkiyib, sanki elə skuşonluya çevrilib. Burada isə 500 qram kərə yağım var və mən onu mikserlə belə deyək, ev temperaturunda yumuşaq olduğuna görə mikserlə artıq mən onu qarışdırmışam. İndi isə buradan qaşıq-qaşıq əlavə edəcəm. Bişmiş skuşonlumu və kremim tam hazır olan vəziyyətə qədər qaşıq-qaşıq əlavə edərək mikserlə qarışdıracağım. Baxın, dəyərli izləyicilərim, artıq mənim kremim hazırdır. Görün necə möhtəşəm bir krem alınıb. Baxın, nə çürüməyib, nə su salmayıb. Bu kremlə hətta siz tortun üzərinə bəzək də verə bilərsiniz.
Mühteşem bir kremdir. Dadı da çok güzeldi. Sanki dondurmanı hatırladır. O yüzden de adı Plambir kremdir. Bu kadar. YouTube kanalımda paylaşacağım ve resepi de işareleyeceğim videonun altında. Buyurun izleyin, abone olun kanalıma. Videolarımı beğenirsinizsə beğenme işaretini tıklayın. Comment bölümünde etiraz ve belə deyək, təkliflərinizi veya tariflerinizi bildirə bilərsiniz.